Sonuncu filmi Bosniya-Hersegovina'da təşkil edilən 15-ci Cahorina Film Festivalının beynəlxalq müsabiqədə ən yaxşı sənədli film nominasiyası üzrə Qızıl Ağcaqay mükafatına layiq görülüb. Mədəniyyət Nazirliyinin dəstəyi ilə Bakı Media Mərkəzi və Salnama Film Studiyası tərəfindən istehsal olunan ekran əsəri yaxın gələcəkdə bir sıra beynəlxalq festivallarda da ölkəmizi təmsil edəcək. Belə ki, film İndivə ölkələrinin kinematografçıları arasında keçirilən 6-cı Evrasiya Dok Festivalının əsas beynəlxalq müsabiqə proqramında iştirak edir. Sonuncu, həmçinin oktyabr ayında Meksikada Black Canvas Beynəlxalq Müasir Film Festivalında və Polşada 25-ci Beynəlxalq Sənədli Film Festivalında yarışacaq. Sonuncu filminin baş prodüseri Arzu Əliyeva, prodüserləri Orman Əliyev və Nazim Hüseynov, rejissoru Fariz Əhmədov, ssenari müəllifləri Esmira Əyyub və Fariz Əhmədovdur. Filmin operatoru Polşadan dəvət olunmuş kino mütəxəssisi Matej Çuxnovskidir. Ekran əsəri Kürdili adasının sonuncu sakini Vitali Proninlə bəhs edir. Ülviyə Heydərova, Mədəniyyət Xəbərləri.